hasreti şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan! Salam, hörmətli Ankara tamaşaçıları. 2008-ci il Azərbaycan Demokratik Respublikasının 90-cı il. Atanın yerində Rəsulzadənin Azərbaycan Demokratik Respublikasının ideoloğu, banisi Rəsulzadənin heykəli durmalı idi. Ancaq bugün bu gözəl fontan durur. İnşallah burada bir gün mən inanıram ki, Rəsulzadənin heykəli qoyulacaq. İndi isə bütün Azərbaycan xalqına müraciət edərək, mən çağırıram ki, 31 yanvar hər il bu fontana biz gül qoyaq. İnanıram ki, bir gün Azərbaycan Demokratik Respublikası onun banisi, ideologlarından biri olan Rəsulzadəyə layiqi hörməti, ona layiqi qiyməti hər bir cəmiyyətimizin vətəndaşı, cəmiyyət bütövlükdə dövlətimiz və hökumətimiz verəcək. Çox sağ olun, gələn görüşlərə qədər. Sağ olun.